Rüstəm Cəbrayılovun adını əvvəllər eşitməmiş ola bilərsiniz. Bu sima da sizə tanış gəlməyə bilər. Amma hər gün New York'un Times meydanını ziyaret edən milyonlarla turist bu simaya bələddir. 1986-cı ildə Ukraynada Azərbaycanlı ailəsində dünyaya gələn Rüstəm 5 yaşında ailəsi ilə birlikdə Bakıya köçüb. 2010-cu ildən isə o, ABŞ-da, New York şəhərində yaşayır. Rüstəm Cəbrayılovla New York'da Times meydanında görüşdük. Broadway boyu gəzib, Rüstəmin reklam monitorlarının önündən keçdik. Söhbətimiz New York'un məşhur Mərkəzi Parkında baş tutdu. Azərbaycanda modellik sahəsində, yəni reklam çəkiminə, model kimi özümü sınamağa başlamışam. 2006-cı ildə Best Model of Azərbaycan yarışmasına qatılmışam və birinci olmuşam. Ölkəmizi dünya çempionatında iştirakından məhrum olmuşam. Amma elə olub ki, vəziyyət elə bir gətirib ki, 2007-ci ildə yenidən Azərbaycan birincisi adı mənə verilib və dünya çempionatına Türkiyəyə Azərbaycan təmsil etmək üçün gelmişəm. Və 2007-ci ildə Best Model of the World yarışmasının birincisi olmuşam. Və buna qədər bir çox reklamlarda, hansı ki Azərbaycanda popüler hesab olunan firma təşkilatlarla çalışmışam. Amerikanın həm də deyərdim dünyanın popüler agensiyalarından sayılan kişilər üçün Red Model Management New York agensiyasında fəaliyyət göstərir. Bu işə necə başlamışsınız Azərbaycanda ilk olaraq? Azərbaycanda ilk olaraq bu işə çox qəribə bir şey. Yəni, mən təhsil aldığım universitet, Bakı Dövlət Universitetinə getdiyim zaman, metrodan çıxdığım zaman iki nəfər mənə yaxınlaşdı və dedilər ki, bizim reklam çəkilişimiz var, Azərsel. Və biz ona cəmiyyətin insanların içərisindən aktyor, model axtardıq. Və siz çox uyğun gəlirsiniz. Onlar sizin şəklinizi çəkər və sizinlə əlaqə saxlayaq. Əgər sizi seçsək, biz çox istərdik ki, sizinlə bərabər çalışaq. Narahatçılıq bildirin. Yəni, qeyri-adi bir şey. İnam yox bir şey. Yəni, necə olur bu, belə bir şey olur. Dedilər, ver nömrəni, ver informasiya vericinə. Mən də verdim. Elə olur, üstündən bir həftə keçməmiş. Mənə zəng gəldilər ki, bəs bizim kampaniya, hansı ki, hazır sənə reklamı seçən kampaniya, səni çox bəyənir və səni görmək istəyir. Elə oldu, mən də getdim, çəkildim və çəkildiyim müddətdə mənimlə bərabər çəkilən bir agensiya sahibi var idi və o məni model, öz agensiyasında model kimi görmək istədi. Bakıda, Bakı metrosundan başlayan bu yol gəlib New York'un ən məşhur platformalarına qədər uzanır. Deyək, Times Square meydanında bugünlərdə sənin reklamın və billboardun yerləşdirilib. Fərq nədədir? Azərbaycandakı fəaliyyətinlə buradakı fəaliyyətin arasında nə kimi fərqlər görürsən? Azərbaycanda demək olar ki, vaxt vardı. Yəni, çıxırdım küçüyə. Getdiyim zaman oradan jurnallar alırdım və jurnallarda mənim şəkillərim olurdu. Çıxırdım şəhərə, billboardlarım var idi. Yəni, çalışdığım billboardlar. Evə gəlirdim və TV-ni açırdım, TV-də mənə reklamlar gedir. Yəni, elə bir müddət olub. Fərqimiz ondadır ki, Azərbaycanda bir balaca bu işin inkişaf sahəsi çox lənk gedir. Və demək olar ki, 100 kampaniyadan belə nəzərdə tutsaq, bəlkə bir 10-u, 5-i hansı ki, öz sırf yerli modellərə müraciət edirlər və reklam işləri çəkirlər. New York başqa aləmdir. Bura artıq o inkişaf edib. Burada təbii ki, çox çətindir. Fərqi təbii ki, çoxdur. Çünki bizim ölkəmizdə, Azərbaycanda demək olar ki, seçsək ümumi Azərbaycan üçün 50-100, 150 model varsa, hansı ki, onların içərisindən hər hansı bir çəkilişə rəqabətsizliyən o qədər də çox olmur. Yəni, rahatdır. Amma burada başqa cürdür. Burada artıq bir kampaniya hansısa bir casting keçirirsə və ona bir model lazım olur. Həmin castingə iştirak etmək üçün 2000, 3000 model gəlir. Bəzən saatlarla sırada gözləyirsən ki, hansı ki o
5 dəqiqə girib çıxarsam şey kastinqa. Həm yorucudur, həm vaxt çoxalır. Əgər bir işə çəkilirsənsə, əgər bir iş görürsənsə, bu sənin çəkildiyin kampaniya, sənin çəkildiyin reklam bütün dünyada nümayiş olunur. Bizsinə yəni ki, bu həm əladır, həm kifayət qədər də yəni ki, bir işi görürsənsə kifayət qədər də qonorar alırsan və təbii ki, insana bu xoş gəlir. Yəni sən gördüyün işin nəticəsini yəni bəhrəsini görürsən. İlk onluqda olan Red şirkəti üçün çalışırsınız. Amma vurğuladınız ki, 2010-cu ildə bura gəlmişsiniz. Şirkətə seçilməmişdən qabaq nə işlə məşğul idiniz və bu şirkətə seçiminizi anlatsaydınız yaxşı olardı ki, necə oldu ki, bu şirkət sizinlə müqavilə imzaladı? Əlbəttə, bilirsiniz də, yəni mən Amerika gələndə sözün əsl mənasında, yəni ki, çox belə fikir dairəmdə yox idi modelinlə məşğul olmaq. Mən bura gələndə də ilk növbədə çox agensiyaya getdim. Ardıca bəlkə də bir 10-15 agensiyaya getdim. Heç kim seçmirdi və yaxud da heç kim deyən belə münasibət görmürdü. Çünki çox çətindir. Çünki mən məsəl üçün keçirdiyim fotosessiyalar hansısa bu bizim mühitə uyğun fotosessiyalar idi Azərbaycan üçün. Amma bura elə bir yerdir ki, nə qədər yaraşıqlı olursan orijinə, sənin belə agensiyaya seçən olmur. Çünki agensiyaya seçilmək üçün hər bir modelin sənəti var, portfolio adlanır və sənin portfolion zəngin olmalıdır. Rüstəm model portfoliosunun nə olduğunu izah edir. Təbii ki, indi göstərdiyim portfolio adlanır və hər bir modelə lazım olan bir şeydir. Çünki dünyanın hər hansı bir yerində agensiyaya getdiyin zaman bu modelin sənədi adlanır. Hər hansı bir universitet bitirdikdən sonra sən əlində diplom olduğu qədər modelin də əsas diplomu, əsas sənədi portfolio adlanır. Və portfolioda xüsusi modelə məxsus olan ən yaxşı işlərinin şəkilləri olur ki, hər hansı kastinqə getdiyin zaman sən həmin portfolionu klientə təhvil verirsən və onlar oradan baxırlar və şəxsən özləri də sənin şəkilini şəkildə götürürlər. Sonda göstərdiyim isə modelin kam kartı adlanır ki, hansı ki bunu hər getdiyin kastinqdə klientə verirsən. Və klient əgər işdir bəyənsə, həmin kam kartda yazılan adreslə, ünvanla modeli axtarıb tapa bilir. Məndə də o sizdən o qədər də hazır deyildi, yəni ki, elə bir şey. Heç kim də seçmirdi. Artıq planlarını dəyişmişdi ki, modelli yüzü artıq lazım deyil. Və düzəldim bir restorana çalışmağa, Baku Palace. Orada show proqramlar aparan bir tanışım var, dostum. Onun yoldaşı həmin Red Model Management-ə çalışırdı. Gördülər məni, bəs məsləhət dedilər ki, yəni ki, səni getkin orada, məsəl üçün də, səni tanış eləsinlər, çalış olarmı. Mən də elə oldu getdim və bəyəndilər, götürdülər məni. Və ondan sonra artıq mən hiss edirdim ki, yəni mən modeləm. Mən təsəvvür eləməzdim ki, bir insanın, bir ümumiyyətlə bir ərazidə hər gün 4-5-6 kastin olar. İşte. Yəni ki, bələncində, yəni ki, artıq mən deyirdi düzələndə ki, sən düzələnə qədər, ondan sonra başlayasan artıq çox güclü iş rejimindədir. Sizin üçün 8 ay yetərli olub ki, siz New York şəhərinin Times meydanında sizin reklamınız və billboardunuz yerləşsin. Buna necə nail oldunuz? Mən çəkildiyim kampaniyanın reklamının Times Square-də özdə yəni tam mərkəzində yerləşdirilməsi və özümün onu görməsi belə mənim üçün çox xoş gəlir. Yəni təbii ki bir model kimi bu yəni mənim gördüyüm işlərə qızıl hərflərlə yazılacaq bir şeydir. Yəni ki tarixi bir şeydir. Ümumiyyətlə əgər New York-da bir çalışırsansa, amma bu təbii bir şeydir. Tək mən, məsəl üçün, o Times Square-də mənim reklamım gedmir. Məsəl üçün, başqa bir çəkildiyim reklam var, Century 21, hansı ki, Amerikada ən məşhur mağazalar şirkətidir, şəbəkəsidir. Və onların çəkdiyi fotosesslərdə, mənim şəkillərim var avtobusların üzərində. Digər bir kampaniya var ki, hansı ki, mən çalışmışam, Sandro İtaliya Paris.
kampaniyası ki, hansı ki o kampaniyada ən məşhur, dünya üzrə ən məşhur kampaniyalardan hesab olunur. Bir Azərbaycanlı olaraq təbii ki, mən fəxr edirəm və belə şeylərdə ilk olduğum üçün də çox sevinirəm. İndi bu dəqiqə, məsəl üçün, gedən reklamlarından var, Lenox kampaniyasının reklamları var və bu dəqiqə Century 21 billboardları və bu dəqiqədə hər hansı bir küçədə getdiyin zaman mağazin və yaxud da jurnal aldığında təbii ki, orada da bir çoxunda var. Mənim şəkillərim də var. Və təbii ki, bu mənə çox xoş təsir bağışlayır. Gələcək planlarınız nədən ibarətdir? Burada artıq 2 illik müqaviləniz var. Ondan sonra sizin planlar nədən ibarətdir və bu fəaliyyətinizi daha da inkişaf etdirməyi düşünürsünüzmü? Düşünürəm ki, artıq yetərin qədər tanış, iş mühiti əldə eləmişəm. İstəyirəm, inşallah, Red Model Management kontraktım bitəndən sonra başqa bir agensiyada çalışayım. Və yaxud da ki, istəyirəm fəaliyyətimi Amerikada yox, Avropanın əsasən öndə gedən ən çox istədiyim ölkə, məsəl üçün çalışmaq istədiyim ölkə, yəni İtaliyadır. İtaliyaya gedmək Milanda. İnşallah yəni planlar çoxdur. 26 yaşlı Rüstəm Cəbrayılov model kimi kariyera perspektivlərinə çox nikbin baxır. Rüstəmin sözlərinə görə Amerika və Avropa modellik üçün elə bir yerdir ki, burada yaş fərqi yoxdur. Hər yaşda stilli görünmək olar. Nyu-Yorkdan Emil Quliyev, Amerikanın səsi.